Prezident administrasiyasının sabiq rəhbəri, keçmiş Amiya prezidenti Ramiz Mehdiyevin səhhətində ciddi problem yaranıb. Günün Səsi İnfonun məlumatına görə sabiq rəhbər bir neçə gün əvvəl səhhətində yaranmış problemə görə mərkəzi klinik xəstəxanaya yerləşdirilib. Həkim müdaxiləsinə baxmayaraq onun vəziyyəti daha da ağırlaşıb. Bildirilir ki, bir sutka həkim nəzarəti altında qalan Mehdiyevi ailəsinin istəyi ilə özəl təyyarə ilə İsrail aparıblar.